Baş verib. Xaçmaz meşəbəyliyinin 3 saylı dolayında qeyd alınan yanığına müdaxilə eləmək üçün Ekologiya və Təbii Sərvətlər Fövqəladə Hallar Nazirliklərinin əməkdaşları cəlb olunublar. Yanğının əhatə etdiyi ərazi sərt və hündür yamaçlardan ibarət olduğundan yanğın söndürən maşınların əraziyə qalxması mümkün olmayıb. Yüksək dağlıq ərazidə baş verən yanğının söndürülməsi üçün mümkün olan bütün vasitələrdən əsasən əl əməyindən istifadə edilir, ancaq hava şəraiti isti və küləkli olduğundan alovun söndürülməsində çətinliklər yaranır. Hazırda yanğının digər ərazilərə keçməsinin qarşısının alınması və söndürülməsi istiqamətində tədbirlər görülür.